Vietnam'da dünyanın en kök pişiği tapılıp. Miu adlı bu canlının ağırlığı 20 kilogramdı. O çəkisinə görə Vietnamın ən məşhur pişiyidir. Miu'nun sahibinin sözlərinə görə ondan pişiyi satmasını xahiş edənlər çox olub. Lakin 75 yaşlı qadın razılaşmayıb. Çünki nəhəng pişik uzun müddətdir ki, ailənin bir üzvünə çevrilib. Pişiyin sahibi deyir ki, 10 il bundan əvvəl miyunu alanda o çox balaca idi. Durmadan çoxlu yemək yiyən pişik, kökələrək nəhəng bir canlıya çevrilib.